touché, bro. Önce sağır tez kurdum ya. Cosa sta? Yəqin İtalyan dilində görəsən kim var o belə deməkdə mənim gidək uza gəldik главная задача найти 88-ы. Woher kommen diese vielen Gelände? Geht es um unseren Neuanfang? Da ist er! Ja, keine Schuld. Wir haben ihn in die Enge getrieben. Der Schütze. Гул замаскирует мой выстрел.
Ho sentito qualcosa. Okay, geçtik. Muss
essere qui, da qualche parte! Güzel ki. Не могу идти дальше. Нужно стрелять с этой стороны каньона.
einen Boss gegangen. Der war nicht. Buradan baxma, məni görmə, məni izləmə. Mən yoxam burada, ölmüşəm. Karta. Üzücü gedirik. Gəlirik, gözəl gəlirik. Bəyənirəm, gəlirik. Nichts. Ich sehe absolut nichts. Sichert das Gebiet! Fire.
gerçeğim yok gerçeğim. Oy oy oy, bu da buradan gelmiş. Abi ne oldu be adamsız adam balasız. Yatma. Sen nerede? Gelim sana satayım yatarsan. Che diavolo! Che diavolo, dir diavolo, si guardi per sei tanto non ci riesco. Ah. Bene, accio. Che diavolo! Thank you.
Herkes başından dey, arkadan öldür. Я должен узнать, откуда идет передача. Стоим он? Continuate a cercare. È mio!
Wir haben ihn in die Enge getrieben. Versuchen. Ja. Der Schütze hält sich da drin. Ich sehe ihn! Oh.
Abbiamo chiuso in un angolo! Provatelo! Provate quel dannato cecchino! È vicino, me lo sento! Eccolo! Объявление заглушит выстрел. Thank you.
Nihayet. Afrika. Öbeler. Boğum severler. Nöbeti bölümde size de görüşene dek. Allah'a emanet olun. Özle yakışmalar.